Mən Hüseyin Mahmurov, ikinci yüksəliş müsabiqəsinin qalibiyəm. Peşəkar fəaliyyətə 2012-ci ildən başlamışam. 2018-ci ilə qədər fərqli müəssisələrdə satış və marketing sahəsi üzrə çalışmışam. Təsiratın yaranmasında fərd daha çox rol oynayır, yoxsa obyekt və ya şəxs daha çox rol oynayır? Təsirat əslində bizim duyğularımızı, hisslərimizi sistemləşdirdiyimiz və onlara bir şüuraltı bir anlam verdiyimiz bir prosesdir. Bundan sonra ətrafımdakı şəxslərin fikrini almağa daha çox fokuslanacağım. İçimizdə olan gizli bir kampaniya bizim o dəyərlərimizdir, gözləntilərimizdir. Bunlarla qarışır və artıq unikal təsirat formalaşır. Hər iki halda da yenə də onun təcrübəli yaxud təcrübəsiz olması bizim üçün faydasız deyil. Qərəzlər bizə bəzən şuuraltı çevik davranmağa, çevik qərar verməyə köməkli göstərir. 2x2 11 may saat 17:00-də.